Hazırki vəziyyətdə belədir ki, əslində sülh müqaviləsi hədəf deyil, son məqsəd deyil. Son məqsəd hədəf Azərbaycanın ərazi bütövlüyünün tam bərpa olun, təmin edilməsi və Azərbaycanın içərisində o qalan o ilin elementinin təmizlənməsidir. Ermənistan deyir mən sülh müqaviləsinə razıyam, amma içində bu problemi saxlayacaq bir formada. Yəni gələcək nəsillərə bir bomba, mina, o, mexanizmlər qoymaqla və yaxud onun üzərindən həll edəcək formada. Bir variantımız, yəni əgər Ermənistanın istədiyi formada sülh müqaviləsidirsə, budur. Bir variant ee hazırki situasiya odur ki sülh müqaviləsi olmur və Azərbaycan istədiyinə tam əldə elir və heç bir irin heçnə qalmır Azərbaycanda sülh müqaviləsiz. 3-cü variantsa e, o e, Ermənistan bizim şərtlərimizlə olan sülh müqaviləsinə gəlir. Biz Ermənistanı faktiki olaraq 2-ci və ya 3-cü variantdan birini seçməyi təklif edirik. Onlara deyirik ki, 1-ci variant o İçəridə mexanizmlər bizim başımıza gələcək ağrıdacaq məsələlər orada Olma. olmayacaq. Bu gün orta müəllim 3 yerə bölüdü. Birinci bizim üçün tam əl yol verilməzdi. Bu çox gözəl izah etdi. Mən yalnız sizə bir ssenarini daha çox xarakteristikasını vermək istəyirəm, çünki vaxtımız azdır. Təsəvvür edin ki, sür müqabiləsi yoxdur. Lakin Laçın yolunda sərhəd buraxılış mən təsiri var nəzarət edir. Qarabağdan bütün separatçıları çıxardırır. Sərhədlərimiz delimitasiya olunmayıb. Boz məhdud zona var orada. Delimitasiya olunmamış. Orda da irəliləyirik. Şengəzur yolunu açırıq. Amma orada sülh müqaviləsi yoxdur. Düşünmürəm ki, bu səbərlə bizi qorxudan nə səbəb var. Orada sülh müqaviləsi ondan ötürü lazımdır ki, tərəflər dəyə bilsin ki, müzakirə başa çatdı sadəcə bundan ötürü lazımdır. Sülh əgər Ermənistana daha çox lazımdır. Çünki təhlükəsizlik konsepsiyasının dayaqları bu gün yoxdur. O dayaqlar nə idi? bilirik hamımız o yaradılmış miflər və s. on heç biri yoxdur. Qalıblar, gə Avropa İttifaqı ün-ümdünə, gə Rusun ün-ümdünə, gə Fransızın ün-ümdünə. Yəni özlərindən başqa hər bir şəxsi gətirib e, Azərbaycanla qarşı-qarşıya qoymaq istəyirlər. Bizimlə də qarşı-qarşıya gəlmək istəyən bir qüvvə göstərir. Hətta Rus kontingent belə Qarabağın daxilində Azərbaycanla konflikt vəziyyətə girmək istəmir. Sadəcə orada bir hərbiçi var, o da komandanlığa tabedə icazəsi olaraq hansısa yeri Azərbaycan tərəfinə gözəçlə getmək istəmir. Amma sonra barışırlar. İkincisi də bizə kimsə çalışıb deməsin ki, filan yerdən çəkilin biz xəbərdarlıqlarımızı etdik, bəyanatlar verdi, amnistiya təklifindən tutmuş o tərəfə qədər hər bir şeyi danışdıq. Bizə əgər sabahları gözlərini açıp bayrağımızı bizim Ağdərədə sərsəngdə və s. görəcəklərsə bundan kimsə təəccüblənməsin. Bunun başqa yolu yoxdur. Özləri də bunu yaxşı bilirlər, amma bizi də belə deyək, vaxtımız çox deyil ki, onların nazı ilə bu qədər uzun müddət oynayaq. Hər şey bu il yayıt gözəl olacaq.